son 10 ildə Rusiyaya zərbə vura biləcək və Rusiyaya qüdrətli zərbələr vuran ölkə yalnız Türkiyədir. Qarabağın geri alınması, Şuşanın geri alınması, Şuşanın həmişə üstündə son 200 ildə Rus bayrağı asılıb, Qarabağ xanlığı süquta yetəndən sonra, düzü Sovet dönəmində bir qırmızı bayrağı idi. İndi böyründə biz özümüz hansısa qırmızı altdan bir göy xətt bilmirsən nə bayrağı idi. Yalançı bayrağı asılıb, amma Rus bayrağı asılıb, doğru, Rus bayrağı idi. İlk dəfə yenidən son 200 ildə Türk bayrağı asıldı Şuşanın girəcəyindən. İki Türk bayrağı, Azərbaycan və Türkiyə bayraqları, Türk bayrağı asıldı. Bu təbii ki onlara bir şillə idi. Rus silahı burada Türk silahına uduzdu və o silahları əzik, sınmış formada Türkiyənin də dövlət başçısı tribunadan qəbul etdi. Elə bir Sultan Süleyman dayanıb orada və oradan o keçirdi. Məsəl üçün də Suvorovun, bilməm kiminsə və yaxud da otaqlı İvan Grozun oradan silahları sınmış aldı. Həm də oradan deyirlər axı Rusiya istehsalı T-90 nə bilim neçə tankı. Rusiya istehsalı deyilirdi axı, düzdür. Və axırda da balaca qalib, balaca bir bayraqlar gəldi. Hamı da ayaq üstə qalxdı ona, alqışladı o bayraqları. Bu nə deməkdir? Arxadan da Türk bayrağı asılmışdı. O Leninin yandığı yer idi də. Lenin oradan götürüb indi orada Türk bayrağı. Bu Rusiya bunu Azərbaycanda bəzi politologlar, siyasilər bunu anlamasalar da Rusiya bunu yaxşı anlayır ki, Türk dünyası qalxınmadadır. Dedikləri Turan, o qorxulu Turan artıq heç kimi onlar dediyi cəhətdən qorxutmur. Çünki İngilis də, Britaniya da başa düşüb ki, Türk xalqları sivil xalqlardır. Türk xalqları ilə müqaviləyə qol çəkdinsə, onlar öz qolun arxasında dayanırlar. Türk xalqları ilə oturub masa arxasında, dünya siyasəti barəsində. Dövlətləri təşkilatı artıq, əməkdaşlıq şurasının təşkilata çevrilikdə artıq Lavrov burada qorxuya düşmüşdü. Mənim bəyanatlar səsləndirilmişdi ki, bu əgər böyük bir burada siyasi məsələlərdən söhbət gedəcəksə, hərbi məsələlərdən söhbət gedəcəksə, buna bizim reaksiyamız çox kəskin olacaq. Ardınca bu Qazaxıstan hadisələri başladı. Sonra isə indi də Türk dünyası arasında əlaqələrin bir genişləndiyi bir vaxtda, bilirik ki, Erdoğan da bundan öncə Özbəkistana səfər olmuşdu. Ardınca cənab prezidenti səfər oldu. Qazaxıstan prezidenti Türkiyəyə gəldi. Öncə Qırğızistan gəlmiş, prezidenti səfər etmişdi Azərbaycana. Avqust ayında da Tokayevin səfər gibi. Bütün bu hadisələr baş verdiyi vaxtda Özbəkistan hadisələrində baş verməsi burada təbii, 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 hər şey göz önündədir. Valla burada o qədər mən yuman eləmirəm ki, hansısa başqa fərziyyələr ortaya. Ola bilər ki, hərə bir fərziyyəni deyirlər, amma hər şey biz məntiqlə, argumentlə deyirik. Gələ bir fərziyyəni də deyirsən ki, onu... O qədər də təsadüf olmaz. Hə, deyirsən, onun arxasında argument olmalıdır. Yəni, insan əldən bir fərziyyəni deyirsə, siyasi düşüncəsi varsa, siyasi düşüncəsi o argumentlərə, faktlara dayanmalıdır. Və bu, mən dedilərin hamısı tarixi faktlardır. Bu günlərin o Türk dövlətlərinin qalxması, Lavrov deyir bizə ona münasibətimiz necə olacaq? Sən münasibətin necə olur? Ancaq aranı qata bilərsən, 30 nəfəri qan tökə bilərsən ancaq. Amma onunla da heç nə nail olmayacaq. Rusiyanın sözcüləri bir Simonyanlardır. Baqdasaryanlardır, Kiyosayanlardır, filanlardır. Təsəvvür gətirin Kiyosayan. Axı, nə üçün Qazaq prezidenti birdən-birə Putinin üzrünə o sözü desin? O çox böyük cəsarətdir və çox da böyük aperkot idi əslində Putinə. Çünki sən axı bilirsən ki, Kiyosayan Qazaq xalqını təqrir eləyib. Kitra heç efirdən deyəmirəm, onu bütün dünyaya deyib o kəsəyəndə. Bizə Çernə deyirlər, onlar da Kitra bir şey deyib Qazaqlara, Çingiz xanın nəbə nəticəsinə. Kiyosayan, hansısa Aştapert. Onun üçün də o yığıncaqda, Peterburqda gətirib moderatorluğu Simonyana vermək. Bu Tokayeva sataşmaqdır da, sən mənə sataşırsan axı. O da deyir ki, mən Luganskı, Donetskı tanımıram. Hə, indi sənin bacarığın var, Karakalpakiyanı tanır. Həmən şeydir də, Luganskı-Donetsk məsələsidir, o da Qarabağ məsələsidir də. Öyle bir ki, Artsaq eləmək istəyir də o Karakalpaklar, doğru mu? Karakalpaklar yox, o Rusiyanı orada qarşıdırdı. Bacarığın var, tanı. Tanı görməyəcə tanıyırsan, Lavrov. Deyirsən, biz sakit baxmayacaq belə. Onsa əncəlimi çıxardırlar, mən də xalq dilinlə deyirəm. O yüzden de təbii ki, Rusiyada, mən dediğim, demək deyir ki, Tatarlar var, yani her şey oradan ola bilər ki, dönsün bir tövbe. Öyle değil, onlar sakın adamlardır. Ama ermənilər orada əməlli başlı. Baxın, təmiz Rus tapa bilmirəm mən. Bax, mən gönüçə ad çəkdik, bir dənə Rus tapa bilməmiş elə. Yalandan imperialistindən danışmaq, Rus düşüncəsindən danışmaqla deyil, orada Rus yoxdur. Və Rusiyanın bütün tarixi belədir. İstəyirsiniz, İvan Groznaya gedin, çıxın, Yelena Glinskayanın oğlu da, onun anası Kırım xanının qızıdır. İstəyirsiniz, Boris Qadunova gedin, çıxın. İstəyirsiniz, Piotrov, Dəli Petrova gedin, çıxın. Narışkin adı anası və bu tərəfdən ümumiyyətlə gedir, çıxır. Öz dediklərinə görə İsveçə gedir, çıxır, varyaqlara gedir, çıxır. Haradadır Rus? Axtarıram o, haradadır görürsün. Bir mənə Rus göstərin, görüm. Hər şey yalandı, Heydər, hər şey. Rus sözün özü yalandı. Rus bir Skandinav sözüdür, dənizçi deməkdir. Və bu, Ukraynada gedən büyük işğal məhz o yalanın nəticəsidir. Yalan ayaq tutar, yeriməz. Tarixdə bir 300 il böyük önəm daşımır, çox böyük tarix kəsiyi deyil, zaman kəsiyi deyil.
Və bu yalan indi açılır artıq. Sən deyirsən ki, mən Kiyev Rusundan Mat Ruskih Qaradov, düzdür, bu mənim şəhərlərimin anasıdır və mən oradanam. Kiyev deyəşən deyir, qardaş, sən oradan dövsənə, mən buradanam, sən yalan danışırsan. Sən sonradan gələnsən. Heç çox gəlməm, sən Moskva həmişə Qızıl Ordanın, Batın xanın bir dənə əl altında olan bir şəhər olub. Ya da Kırım xanın əl altında. Biz, sən necə yəni, mən indi Kiyev də buradadır, mən Ukraynalı da buradayam. Necə yəni, sən mənim yerimə deyirsən ki, sonra deyir, Vladimir Knyaz Moskvada oturub, məsəl üçün bizim babamızı heykəlini qoyub. Kiyevdəkilər deyirlər ki, bu adam Kiyevdə doğulub, Kiyevdə ölüb. Və bizim də babamızdır, pravoslavlığı da o qəbul eləyib. Deyir, tikdiyi kilsələr də oradadır. O bizik, biz, sən deyilsən. O yalanı inandırmışdı ruslara. Hə, indi Putin və onun ətrafındakı o Peterburq küçələrinin banditləri belə hesab edirlər ki, və düz də hesab edirlər ki, əgər Ukrayna Avropaya inteqrasiya etsə və Rusiya Ukraynaya məğlub olsa, o tarix var, ha, o getdi. O tarix gedindən sonra Rusiya qalır Simonyanla, Baqdasaryanla, olmayan tarixlə. Yox da ki tarix çıxdı, getdi Kiyev. Məsələn, nə deyirsən sən xalqa? Rusiya dağılacaq. Rusiya elə bir tüpükdədir ki, indi. Söhbət topdan, tüfəngdən, raketdən getmir. İdeologiyası dağılır.